Döydülər, sürüdülər, anamı, bacımı, qardaşım uşaqların, qardaşımın yoldaşın, obrik qardaşımın yoldaşın. Yəni ki, uşaqları döyərək, təhqir eləyərək, az yaşlı uşaqlar hamısı sürüyərək, yəni, bax, bugünkü gündə, bax, yəni, bax, sifətim də hamısı qanlı, baxa da bilərsiniz, yəni, yalan danışmıram. Ya düzdür, indi mən gedib orada kimdənsə xəsarət çıxadım, amma artıq şeydir, bunu hamısı da bilir ki, orada bütün polis işçiləri, demək olar ki, göstərişi var, bizə hədə qorxu gəlirlər. Bizi ona baxmayaraq, müxtəlif yollarla xəbər yollayırlar ki, qardaşın ölümü çıxacaq, ona baxmayaraq, olan evinə silah qoyacaq, nəşə qoyacaq, eləncə, şər, böhtanı hamımızı tutacaq. Qardaşım da bugünkü gündə günahsız yerə 25 tutuq ona cəza veriblər. İcra hakimiyyəti ilə muavini bildirib ki, Şamaxıda kişi yoxdur. Qardaşım onların cavabını qaytardığına görə, onlar da həmən bu əsasa tutublar əllərində. Qardaşımı şərriyirlər, böhtan atalaq, qardaşımı müxtəlif yollarla şərriyərək tutublar saxlayıb və xaric eləm, köməli eləyin. Üstdən az yaşlı uşağı var, biri xəstədir. Buraxın! Buraxın! Buraxın!